İktisadiyat haberlerine bakırsınız. Azerbaycan'da otellerin gösterdiği hizmetlerin keyfiyetinde problemler var. Bu sebepten de turizm hakkında kanunvericiliğin pozulmasıyla bağlı inzibatı hatalar meclisine yeni maddenin elave edilmesi teklif olunur. Milli Məclisin plenar iclasında müzakirəyə çıxarılan inzibati xətalar məcəlləsinə əsasən turizm sektorunda yeni qaydalar müəyyənləşdirilir. Yeni maddəyə əsasən sığortaçı ilə mülki məsuliyyət sığortası müqaviləsi bağlamadan turoperator yaxud turagentlər tərəfindən turizm zərfinin satışının həyata keçirilməsinə görə fiziki şəxslər 1000, hüquqi şəxslər isə 2000 manat məbləğində cərimə ediləcək. Eyni zamanda mehmanxanalar tərəfindən ulduz kateqoriyası müəyyənləşdirilmədən fəaliyyət göstərilməsinə görə 2000 manatdan 5000 manata dək məbləğdə cərimə təyin olunacaq. Turizm reyestrindəki məlumatların yenilənməməsinə görə 300 manat məbləğində cərimə tətbiqi nəzərdə tutulur. Eləcə də otel xidmətindən istifadə edən şəxslərin elektron qeydiyyatının aparılmamasına görə 200 manat məbləğində cərimə ediləcək. İclasda turizm haqqında yeni qanun layihəsi də müzakirə edilib. Qeyd olunub ki, son dövrlərdə turizm sektoruna 2 milyard dollardan çox sərmayə qoyulub. Yeni qanunun qəbulu bu sahənin inkişafına əlavə imkanlar yaradacaq. Bu turizm xidməti infrastrukturunun genişləndirilməsi, yerləşdirmə obyektlərinin sayının artırılması, mədəniyyət obyektlərinin turizm nümayiş obyekti kimi istifadə olunmasının təşkili, regionlarda turizmin inkişafı, turizmin müxtəlif növlərinin təşviqi baxımından əlavə imkanlar verəcək. 1999-cu ildə qəbul edilən turizm haqqında mövcud olan qanun yeni qlobal çağırışlara cavab vermədiyindən yeni qanunun qəbuluna zərurət yaranıb. Bizdə əslində turizmdəki problem bir qurumla və ya qanunla həll olunacaq məsələ deyil. Bu kompleks yanaşma olmazsa problemlər daha da artacaq, nəinki turizmdə biz irəliyə gedə biləcəyik. Söhbət ondan gedir ki, turizmdə burada layihədə də öz əksini tapıb ən önəmli daxili turizmi misal götürək. Plenar iclasda bildirilib ki, dünyada 2 milyard nəfərə yaxın turist bazası mövcuddur. Azərbaycan da son illərdə bu sahədə yaxşı nailiyyətlər əldə edib. Turizmin infrastruktur bazası formalaşdırılıb. Pandemiyadan əvvəl 2019-cu ildə ölkəyə 2 milyon 800 min nəfərdən çox turist səfəri olub. Ümumdaxili məhsulda turizmin payı 2,4%-ə çatır. 80 mindən artıq vətəndaş bu sektorda çalışır ki, onların da 27 min nəfəri daimi işçi kimi qeydə alınır. Otellərin göstərdiyi xidmətlərin keyfiyyətində problemlər var deyən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev isə vurguladı ki, deputatların turizmlə bağlı səsləndirdiyi bir çox məsələlər 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasında nəzərə alınıb. Turizmlə bağlı strategiyada yer alan məsələlərin tez bir zamanda həll olunacağına ümid edirlər. Turizm sektorunda lisenziya və icazələrin ləğvi iqtisadi fəallığı əhəmiyyətli şəkildə artırıb. Digər məqam isə turizm sektorunda istehlakçı hüquqlarının qorunması və xidmətin keyfiyyəti ilə bağlı problemdir. Bu istiqamətdə inkişafa nail olmaq üçünsə normativ bazanın yaradılması vacibdir. Yeni qanun turizm sektorunda davamlı inkişafı dəstəkləməlidir. Əminik ki, cənab prezidentinin rəhbərliyi ilə strategiya sənədində turizmə aid qeyd olunan məsələlər tezliklə icra olunacaq və turizmin inkişafına öz töhfəsini verəcək. O ki, qaldı qanunla bağlı məsələlərə aydındır ki, hər bir qanun dövrünün şəraitinə uyğun olmalıdır. Son illər turizm sektorunda formalaşmış şəraitin təhlili bir sıra qənaətləri ortaya çıxarır. Qanun layihəsinin müzakirəsi davam etdirilir. Əli Rzayev, Röyə Bənənyarlı, İqtisadiyyat Xəbərləri. Azərbaycan